Xüsusi təyinatlı qüvvələr mənsubu Azərbaycan xalqının övladları içərisində Ali Baş Komandana, vətənə, millətimizə, bayramımıza sadiq, fiziki cəhətdən hazır, intellekt cəhətdən yüksək olan mərd oğullar arasından seçilir və seçilmiş hər bir fərd olaraq Xüsusi Təyinatlı Qüvvələr Məktəbinə mərkəzinə qəbul olunur və orada olan hazırlıqları yoxlanılması prosesi başlayır. Xüsusi Təyinatlı Qüvvələr mənsubu olmaq özünüz bilirsiniz ki, bir şərəfdir və Xüsusi Təyinatlı Qüvvələr mənsubu Azərbaycan xalqının